təcili satılır ki, mən də borcumu, xərcimi verim. Keçək evin içində tanış olaq. Evdə paket kupça da, paket kupça elədim ki, tez satılsın. Evin də torpağı. Ha, bəli, bəli. Burada evin zirzəmi hissəsi yerləşir, yəni heç bir nəmişlikdən söhbət gedə bilməz. Maşınımı elə çəkmək, yəni çox çəkmək. Harada da ərazimdir. Masazırda 6 nömrəli məktəbin yaxınlığında, böyük 69-un axına kombi xətt çəkilib, qaz çəkilib. Keçək evin içində tanış olaq. Fundamenti atılıb, kəməri atılıb, yəni super evdir. Krişası nə qədər? Krişasının çıxmağı yerdə var, paket krişadır özdə. Dammazlar, öyle bir şey yoxdur. Ya, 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 bizdə də səbət var ki, məsələn. Bura kno studio. Kno studio. Sonra mətbəx studio da. Bura əladır. Kəmər atmışsan mı? Kəmər də atmışam, dedim videoda. Bura birinci yataq otağı. Burada bu kombi xəttləri olmuşdur. Burada ikinci yataq otağı. Əla. Burada Buranı nədir görəsən? Sanitar qalışaq. Aksesuarlarını da hamısını qoymuşam. Özürsən, qardaşım sənə deyirəm. Qiymət 43.5 manat. Endirim var 100%. Maşrutda nə qədər məsafədir? Maşrutda 300-400 metr burdan. 300-400 də qardaş. 100 metrdir. 200 metr. Oldu. Sağ ol. Sağ ol, gecən xeyir.